minimum əmək haqqının gəlir vergisindən azad edilməsinə ehtiyac var. Yeni Çağ Az xəbər verir ki, bu sözləri iqtisadçı alim Vüqar Bayramov bildirib. Onun sözlərinə görə, minimum əmək haqqıdan alınan gəlir vergisi büdcədə ciddi paya malik deyil. Ona görə də bu məsələdə dəyişikliklər zəruridir. Bu aydan ölkəmizdə minimum əmək haqqı 250 manata çatdırılsa da, həmin məbləğ gəlir vergisinə cəlb olunmaqdadır. Belə ki, mövcud qanunvericiləyə əsasən qeyri-neft və qeyri-dövlət sektorunda çalışmayan və güzəşli kateqoriyaya düşməyən işçi ilə 250 manatlıq əmək haqqını müqaviləsi bağlanıbsa, ona ödənilən pul daha az olur. Qanunvericiliyə əsasən əmək haqqıdan 7 manat gəlir vergisi, 7,50 manat sosial ayırma və 1,25 manat işsizlikdən sığorta tutulur. Bu zaman işçiyə ödəniləcək məbləğ 234,25 manat olacaq.